Sərhədin müəllim, bəs siz əcəb Elmlər Akademiyasından vermədiniz ki, üzrə olasınız, ya bizdən rəhmətli Abdullah Muxtarı çox gözəl fizik idi, çoxdan akademik olmalı idi, onu qoymadılar. Əmmanın müxbir üzvü oldu. Sonra rəhmətli İsmət müəllim vermişdi. O da nəysə sonuncu dəfələrdə o da Əmmanın müxbir üzvü oldu. Sonra yer boş qaldı, yoxdur. Mən 2017-ci ildə akademik müxbir üzvü olmaq istədim və ərizələrimi verdim. Bu ərizə verəndən sonra görüş təşkil olundu 2017-ci ildə. Akademik Abel müəllimdən xasiyyətnamə alırdım. Xasiyyətnamə alanda bunun yanına getdim. Koltuğumda da 8 dənə dərslik təzə yazdığım, başta bu qalın kitab olmaqla 8 dənə dərslik götürmüşdüm ki, onu verim ona və xasiyyətnaməni alım elə ora üçün. O kitablarıma baxdı, mənə dedi ki, eşitmişəm, sən yaxşı dərsliklər yazırsan. Bunu eşitmək yox, yanına çağırıb bilmək lazımdır. Sən hansı kitabları yazdın, bunu bilmək lazımdır, eşitmək. Yəni, kimdən eşitmişsən, bu cavab sual deyildi, cavab da deyildi. Mən ona deyə bilmədim ki, mən bir dəfə kafedra müdürlüyünə boş yer qalmışdı. Abdullah müəllim mənə təkid elədi ki, ərzə ver. Dedim, ay Abdullah müəllim, başın ağrıyacaq, lazım deyil, məni ora qoymayacaqlar. Niyə qoymayacaqlar? Sənin işin yoxdur, ver sənədləri. Bir gün qalmış, verdim sənədləri, axırı özü peşman oldu, dedim. İndi Abil müəllimə də demək istəyirdim, onda demişdim ki, yanına gedəndə, mən 5 il ərzində kafedrada tədris olunan bütün kitablardan dərsliklər yazaram demişdim. O mənə məhəl qoymadı. Sən iki yerdə işləyirsən deyə məni götürmədi. Mən də deyə bilmədim. Qafedrə müdürü. Hə, qafedrə müdürü. Mən də deyə bilmədim, sən 10 yerdə işləyirsən, bəs bu sənə olar, mənə olmaz. Bunu deyəmədi. Peşman oldum da, onu sonra kitabda yazmışam. Mənim olmasında, neyse de, öyle de. Sənədləri verdiniz akademiyaya. Verdiyim, keçmədim de. Niye keçmədiniz? Neydi çatmadınız? Mən söz vermədilər de. Keçənlər kimlər idi? Keçənlər Misir müəllim bir, sonra mənlə oxuyan Səlimə xanım fizika institutunda, bu ikisi fizika, o fizikadan o seçildi. Səlimə xanım mənlə oxuyurdu. Tələbə idi. Yaxşı xanımdı. Amma o da 5 il ərzində fizika institutunun direktoru olmuşdu. Kim vəzifədədir, onları seçirlər. Gördüm ki, mən nə deyim indi? Mənə səs verənlər olmadı, keçmədi. Həm də siz o bölgədən döyürsünüz, o tərəflərdən deyilsiniz. İndi onu demək də biraz düzgün deyil. İndi ya odur, ya o deyil, mən deyə bilmərəm. Başdan dedim də sizə soğuk zonadır, adamları soğuydur. Fərqi yox deyək, Azərbaycan vətəndaşıyım. Mən Azərbaycanca yaşayıb. Hələ bir dəfə verdiniz, daha vermədiniz, nə sənədləri? Yox, ondan sonra mənim tələbələrimdən seçilən var. İndi Fizika İnstitutunun direktoru, yox, direktor dəyişildi. Nəysə, orada Fizika İnstitutunun biri o kitabı göstərdi orada. Bu kitabı sən yazmışsan, mənə deyirəm, bu kitabı sən yazmışsan, bunu necə yazmışsan, deyirəm ki, beynim yerində oturub yazmışım da, necə yazarlar kitabı, kitabı yazmağa öyrətmərəm ki sizə, kitabı oxuyun qiymət yerində, kitabı oxuyun qiymət verin. Orada dedim ki, 75 kitab orada dedim mən.
Ondan sonra 75'ten çok oldu şimdi, 120'den de çoktu kitap. Kitap sahibine fikir veren kim? Şimdi evvelinde prezidente kağıdı aldım da.